Mən sizdən bizi qorumaq və yaxud bizim üçün nəsə etməyi xahiş eləmirəm. Özünüz üçün etməyinizi xahiş eləyirəm. Hər bir insan bugünkü gündə başa düşməlidir ki, o özünü qorumalıdır. Özünüzü qoruyun. Həkimlərin xətrinə yox, hansısa dövlət strukturunun xətrinə yox. Öz xətrinizə və öz yaxınlarınıza görə özünüzü qoruyun. Əgər hər bir vətəndaş özünü qorusa, infeksiyanın yayılma, zəncirində qırılma baş verə bilər. Bu çox önəmlidir. Maskasız artıq bizim önümüzdə gələn aylar mı deyim, il mi deyim, mən bugün onu təəssüf ki deyə bilmirəm, bizim maskasız həyatımız olmayacaq. Mən xahiş edirəm, bunu hər kəs çox yaxşı başa düşsün. Yəni siz baxa bilərsiniz, diqqət eləyə bilərsiniz. Bütün Avropa ölkələri də, Asiya ölkələri də kim ki karantin, sərt karantin rejimindən çıxmağa doğru gedir, bu qaydalarla gedir. Biz də bunu etməyə çalışdıq. Biz də dəfələrlə sizə müraciət etdik ki, biz yumşalmaya doğru getmək istəyirik. Biz istəyirik ki, Azərbaycan vətəndaşları normal sosial həyatlarına qayıtsınlar. Və burada heç bir çətin bir qayda yoxdur. Çıxaq, gəzək, kafelərə də gedək, restoranlara da gedək, amma maskasız olmayacaq bu. Bunu hər kəs bugünkü gündə başa düşməlidir ki, artıq maska bizim həyatımızın bir parçasıdır. Eyni zamanda fiziki məsafələr. Xahiş edirik, bu müddətdə fiziki məsafədən ciddi istifadə eləmək lazımdır. Və eyni zamanda əl gigiyenası. Bir yerə toplaşmalar, xüsusən də qapalı məkanlarda. Qapalı məkanlarda insanların kütləvi toplaşması bir müddət imkan verir, yəni yol verilməyəcək. Bu mümkün deyil. Bu sizin özünüzə ziyandır.